Birinci sınıfın ortalarıydı. Birinci sınıfın ortalarıydı. Sınıfa təzə gələn bir qız var idi. Gözləri maviydi, saçı sarıydı. Mən də kimi gördüm, sevirdim onda. O da çox şol gözəl bilirmiş demə. Sinif qızlarımdan müəllimədək məktəbdə oxuyan hər qıza tək-tək eşq elan edib vermişdim ürək. Buna da vuruldum. Məndəki görkəm onun da xoşuna gəlirmiş demə. Nədənsə cəsarət edə bilmirdim. Güc tapıb yanına gedə bilmirdim. Təkcə bu arzuma yetə bilmirdim. Mən bu qəm-kədərdən qan ağlayarkən o mənim halıma gülürmüş demə. Mən də az deyildim baxanda elə. Zəng vaxtı yalandan təbaşir ilə röv üstə sı yazıb çıxardım çölə. Gələndə lövhəni təmiz görərdim. Hirslənib arxamca silirmiş demə. Riyaziyyat dərsinə az-az gələrdik. Riyaziyyat dərsinə az-az gələrdik. Dərs vaxtı danışır, deyib gülərdik. Biz o vaxt qisməti bölmə bilərdik. Heyf onu yaxşı tanımamışıq. Qismət nə sevgilər bölünmüş demə. Nəysə illər ötdü, 11 il keçdi. Hərə bir qisməti taleyi seçdi. Özgə bir ocağa o gəlin köçdü. Birinci sinifdə doğan məhəbbət sonuncu sinifdə ölürmüş demə. Birinci sinifdə doğan məhəbbət sonuncu sinifdə ölürmüş demə. Eşq elan edirsən mənə dilinlə. Eşq elan edirsən mənə dilinlə. Mən kiməm bilirsən, danışım dinlə. 10 il bundan qabaq susub səninlə bugünə inanıb danışmamışdım. Sənə zəng etmişdim, xatırlayırsan. Demişdin danış da, niyə susursan, səsim xoş mu gəldi qulaq asırsan. Mən susub dayanıb danışmamışdım. Düzü danışmağa gəlmirdi dilim. Mən kasıb biriydim, zəngin sevgilim. Adımı desəydim gülərdim gülüm. Mən ondan utanıb danışmamışdım. Desəydim ölürəm sənsiz çarə qıl. Bəlkə də bu sənə gələrdi nağıl. Danışmaq gümüşdür, susmaqsa qızım. Buna əsas sanıb danışmamışdım. Arxanca düşməkdə səhv eyləmişdim. Atamdan 5-6 təpil yemişdim. Səni sevdiyimi açıq demişdim. Heç bir şey danıb danışmamışdım. Bir həftə ağrıdan yanmışdı içim. Daha istəmirdim o yoldan keçim. Düşündüm nə edim, qalmayıb seçim. Öz içimdə yanıb danışmamışdım. Nəyi ki görməyib çoxu görmüşdüm. Atamın təpiyin axı görmüşdüm. Sənlə evlənmişəm, yuxu görmüşdüm. Qorxudan oyanıb danışmamışdım. Bu gün inanıb danışmamışdım.